Salam kanal izləyiciləri, bu gün sizi Xırdalanın mərkəzdə Sultan Şahlıq Sarayının arxasında belə bir 8 mərtəbəli apartmanda təzə mənzillərimiz çıxıb satışa. Keçirik mənzillərlə sizi tanış edək. Buyurun baxın. Kanal izləyiciləri, bu gün sizi Xırdalanın mərkəzdə Sultan Şahlıq Sarayının yanında 8 mərtəbəli binanın 8-ci mərtəbəsində bir otaqdan 2 otağa düzələn mənzillə tanış edirik. 38 kvadratdan ibarətdir, kupçası da var. Bəzi əşyalar da, gördüyünüz əşyalar da qalacaq. Şkafda. Qonaq otağından başladıq. Çəkilişə mətbəx studiyadır. Göstəririk. Divanı var. Divan da qalacaq içində, belə deyək. Mətbəx də evin başındadır. Keçirik yataq otağı ilə sizi tanış edəcəm. Yataq otağıdır. Göstəririk. Kombisi var. Döşəməsi istipoldur. Baxın. Kollektor sistemi yığılıb. Keçirik. Sanitar qovşağı ilə sizi tanış edirik. Sanitar qovşağıdır. Asma tavanıdır. Bütün aksesuarlar da qurulub. Yerləşdiyi yer Xırdalanı mərkəzdə Sultan Şahlıq Sarayının aşağı. 8 mərtəbəli binanın 8-ci mərtəbəsində belə bir otaqdan 2 otağa düzəlmə, 38 kvadrat kupçalı mənzil. Sizin də əmlakınız varsa satışda buyurun bizə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.